Deyirəm, qabaqlar bütün vergilə mənli idi. Fazil müəllim, vergilər nədir? Qabaq bütün metro mənim idi. Vaxt var idi. Mənim balaca bir obyektim var idi. Bala-bala işlədib dolanırdıq. Balaca deyərkən butqa idi. Əşi yox e. Bakını deyirəm. Nə baxırsınız? Balaca obyektdir də, balaca şəhərdir də. O boyda New Yorkun qabağında heç nədir. Yaman yer ya.